deyim ki, maraqlıdır sizin ailənizin de dedi, deyəsən köçürsən, eləyirsən. Bu hara gedirsiniz? Köçürsən. Yani. Türkiye'de yani ki, orada bizim vətənimizdir. Eviniz var orada. Vətənimizdir. Orada mən çox gelip gelmişim. Yani orada eviniz inşallah. Var da. Yo, ev yoktu. İnşallah alacağım. Kısmet olarsa. Yani olmasa... almağı planlaştırırsan. Alıp ey çok yan alalım. Bir dakika Fatma. Almışsan. Hani yoksa i̇nşallah. Almağı planlaştırırsan. Kısmet olsa inşallah. Hansı semtten istiyorsan. Şimdi Allah oradan kısmet etse. İstanbul'da inşallah. Yok bilirim. İstanbul'un semtleri var. Onun bir kismet olsa. Ona denen məsləhət verəcəm. Ha, məsləhət eləyər doğuşlar. Yaxşı, mən biraz əvvəl uşaqlardan danışdım, ailədən. Hamımız ailə üçün çalışırıq. Mənim bildiyimə görə siz də böyük bir övladınızla bağlı. Yəni Allah bütün necə deyim, övladları, baraları qorusun. Allah bütün valideynləri var eləsin və heç bir valideyni necə deyim, övladı ilə imtihan eləməsin, amma haralara müraciət etdiniz, hansı ölkələrə getdiniz? Allaha çox şükür, mən şükürlü insanam, həmişə də Allaha şükür edirəm. Mənim evimin mələyidir, mən həmişə bunu deyirəm, onu çox sevirəm və həmişə də nə qədər canım sağdır, onun qulluğundayım. Allah bütün balaları qorusun. Belə istəmirəm o şeylərə gələk. Allah hamısını var eləsin, bütün övladları, balaları. Yəni, həqiqətən, mən həmişə bir duam var, deyirəm ki, Allah bizi övladlarımızla sınağa çəkmə, balalarımızla sınağa çəkmə. Bundan ağır bir şey yoxdur. Eyni sınaq sizinlə də oldu, çətin oldu. Candan can kopuyor, parçan ayrılıyor. Mən onun stresini indi yaşayıram hələ, yəni ki, mənə də indi bugün gələ bilmədi. Siz qonaq dəvət eləmişdiniz, yəni gələn dəfələr gələr. Belə durduğumuz yerdə bir müəyyən problem çıxmışdı. Yəni belə götürəndə çətin problemdir. Amma şükür olsun Allaha ki, mən Tural həkimi salamlayıram. Tural rəhimlini, bizim nerocərrah. Doğrudan da Azərbaycanımıza səhiyyəmiz çox güclüdür. Sadəcə olaraq o ünvana düz düşmək lazımdır ki, nəticəsi daha yaxşı olsun. Yəni başında bir xoşxəstəli meningiom idi. Mən qonşu verilişdə də qeyd elədim. Burnundan endoskopik girdilər. Heç onu bir neçə il bundan öncə desən ki, burnundan girmək endoskopik belə bir əməliyyat. Mənə deyirlər ki, sizin beliniz belə bükülmüşdü. Beliniz belə bükülüb. Doğrudan da çox çətin bir dönəm idi. Həddindən artıq o övlad belə bir varlıqdır ki, insanı düşmən qapısına da aparar. Bəli, söz var, doğrudan da elədir. Yəni Allah bütün xəstələrə şəfa versin. Yəni can sağlığı versin. Şükür olsun ki, keçmiş olan, indi maşallah artıq hər şey geridə qaldı. Hətta maska taxıb getmişdi həkiminin yanına, həkim dedi ki, maskanı da çıxar da o tərəfə. Ged əvvəl necə yaşamışsan, elə yaşa yenə. Yəni, çox şükür.